Koç, bu həftə çox güman ki, bütün əsas məsələləri həll edə bilməyəcəksiniz. Amma yenə cəhd etmək və boş oturmamaq məsləhət görülür. Çərşənbə günü vacib məlumatların gələcəyi ehtimalı var, işdə fikir ayrılıqlarının qarşısını almaq çətin olacaq. Elə görünə bilər ki, həmkarlar və işgüzar tərəfdaşlar sizi qəsdən özünüzdən çıxarır, əhvalınızı körləməyə çalışırlar. Peşəkar və şəxsi münasibətləri qarışdırmamaq, emosiyaların təsiri altında qərar qəbul etməmək vacibdir. Deyəsən, Qoçun yeni həftəsi çox rahat keçəcək. Bu həftə sizin üçün çoxlu qarşılıqlı əlaqə və öyrənmə imkanları da təqdim edəcək. Yaxşı şeylər əldə etmək üçün gözləyin, bəlkə daha çoxunu əldə edəcəksiniz. Subay olanlar gizli sevdikləri insana yaxınlaşmaq fürsəti əldə edəcəklər. Bu həftə emosiyalarınızı ifadə etməyi də seçə bilərsiniz. Artıq münasibətdə olanlar üçün digər insana həddən artıq çox tələblər qoyursunuz. Siz həqiqətən hər şeyin mükəmməl olmasını istəyirsiniz, lakin bu, hər iki tərəfi həddindən artıq yüksək standartlarla alt üst edəcək. Şəxsi səylər işdə əlavə nəticələr verir. Çətin zəhmətin bəhrəsini asanlıqla dada bilərsiniz, əvvəllər heç vaxt təslim olmamağın nəticəsini görmək mümkündür. İrəliləyiş imkanları da Qoç üçün kifayət qədər aydındır. Tələbələr bu müddət ərzində gərgin və çətin təhsil və imtihanlarla üzləşə bilər. Siz tam hazır olmalısınız, həm də təzyiqi vaxtında aradan qaldırmağı öyrənməlisiniz. Qoçların yeni həftədə maliyyə vəziyyəti ümumiyyətlə orta səviyyədədir. Ayın sonuna hələ çox vaxt qaldığını dərk etmədən alış-veriş dünyasında hələ də azmışsınız. Həddindən artıq xərcləmə vərdişləri sizi borcunuza sürükləyə bilər, təmkinli olsanız, tezliklə işlər düzələcək. Həddindən artıq işləməməyə çalışın. İstirahət etmək, bir müddət qayğılardan yayınmaq sizin üçün çox faydalı olacaq. Bunun üçün həm yeni bir marşrutla gəzinti, həm də qısa bir səfər uyğun gələcək. Axşam sevən qoçları romantik anlar gözləyir. Cümə axşamı dəyişiklik hiss edəcəksiniz. Sosial statusunuzu yaxşılaşdırmaq üçün fürsət yaranacaq. İşinizdə uzun müddətdir əldə edə bilmədiyiniz nəticələr, yarımçıq qalmış məsələlər bu həftə həll olunacaq. Sevgiliniz sizinlə manipulyasiya edəcək və cibinizdə olan pulunuzun başına daş qoyacaq. Dostlarınızla problem yaşamaqdan ehtiyatlanın, sözünüz çəp düşə bilər. Təmkinli olun, reaksiya verməyin, sakitcə öz mövqeyinizi izah edin. Subaylar bu həftə ehtiyatlı olmalıdırlar, qarşınıza üzü mələk, içi şeytan biri çıxacaq. Buğa. Bu həftəni əzizlərinizlə rahat, isti mühitdə keçirəcəksiniz. Qurduğunuz planlar yavaş-yavaş reallaşmağa başlayacaq. Maaş artımı istəyirsiniz? İstəyin. Buna haqqınız da var. Diplomatik istedadlarınız bugün sizin üçün çox faydalı olacaq. Çox fərqli insanlara yanaşma axtarmalı, mübahisə edənləri barışdırmalı, heç bir şəkildə anlaşa bilməyənlər üçün ortaq dil tapmağa kömək etməli olacaqsınız. Bütün bunları yaxşı bacaracaqsınız, amma çox səy göstərəcəksiniz. Mütərəqqi bir rəftar nümayiş etdirərək, buğa bu həftə bir çox dəyərli dərslər və təcrübələr qazana bilər. Nə olursa olsun, çaxnaşma etməyin və mənfi reaksiya verməyin, sakit münasibət sizə bəxt gətirəcək. Subaylar sizə davamlı olaraq siqnallar aldıqları üçün əks cinslə kifayət qədər məşğul olacaqlar. Bir çox insanın eyni anda sizinlə maraqlanması sizi həyəcanlandırmaqdan daha çox narahat edə bilər. Cütlüyün sevgi hekayəsi çox gözəldir. O insan yanınızda olanda o qədər xoşbəxt olursunuz ki, sizi əsəbləşdirən anları belə görməzlikdən gələ bilərsiniz. Bu bürc kifayət qədər diplomatik olduğundan işdə sizə çox kömək edir. Siz insanlarla taktiki şəkildə necə davranacağınızı bilirsiniz, buna görə də çətin vəziyyətlərlə qarşılaşdığınız zaman onlar kömək etməyə çox hazırdırlar. Şagirdlər biraz səbirsiz görünürlər, zehnini nizamlamağa və cari tapşırıqlara diqqət yetirməyə çalışmalılar, əks halda uzun müddət diqqətləri yayına bilər. Bu həftə buğa üçün böyük məsrəflər ola bilər, lakin sabit gəlir və əmanətlər gəlir və xərclər arasında tarazlığı saxlamağa imkan verə bilər, enerji ehtiyatlarınızı doldurmağa nəyin kömək edəcəyini düşünün, günorta üçün xoş bir məşğuliyyət planlaşdırın. Maliyyə sahəsində işləri qaydaya salmaq, bəzi mürəkkəb məsələləri həll etmək mümkün olacaq. Yəqin ki, yaxşı alışlar edəcəksiniz.
Xırda şeylərə çox pul xərcləməyəcəksiniz, ağlabatan qənaət uğursuz xərclərdən qaçmağa kömək edəcək, sizin qısqanclığınız başınıza bəla olacaq, sevgiliniz axırda sizdən bezəcək və başını götürüb qaçacaq. Soyuq dəymə, qrip olmaq riski böyükdür, bol vitamin qəbul edin və özünüzü soyuğa verməyin. Bu həftə şəxsi həyatınızda, münasibətlərinizdə gözəl hadisələrlə qarşılaşacaqsınız. Lakin keçmişi unuda bilməyənlər üçün xoş olmayan anlar yaşana bilər. Yeni münasibətə başlayanlar, keçmişinizi silin və unudun, bir əlinizdə iki qarpız tuta bilməyəcəksiniz. Həftə sonu dərin cibləri olan şalvar geyinin, pullar göydən töküləcək. Uğurlu günləriniz 19-24 dekabr, uğursuz gününüz isə 22 dekabrdır. Həftənin sonunda həyatınızda yeni bir mərhələ başlayacaq, xoşbəxt günlərə hazır olun. Əkizlər. Bu həftə burnunuzu başqalarının işlərinə soxmaqdansa, əvvəlcə öz çoxsaylı problemlərinizi həll etmək daha yaxşı olar. Çöldə kiminləsə dava etmək riski çoxdur, gərgin həftə olacaq və acığınızı başqalarından çıxarmağa çalışacaqsınız. Əkizlər sahib olduqları şeylərdən və acil ehtiyaclarından necə razı qalacaqlarını bilməlidirlər, bəzən onlar uzaq idealların arxasınca çox aluda olurlar və bu onların özlərinə təzyiq göstərməsinə səbəb olur. Subay olanlar tanışlıq aranjimanı ilə uyğunlaşmaq imkanı qazanacaq və çoxlu insanla tanış olacaqlar. Bununla belə, yeni bir münasibətə hazır olmadığınız üçün kifayət qədər maraqsız və soyuq görünə bilərsiniz. Əgər münasibətdəsinizsə, emosiyalarınız çox sabitdir. Siz birlikdə işləyirsiniz, həyatda bütün məqsədlərinizi bölüşürsünüz, beləliklə bir-birinizi daha yaxşı başa düşürsünüz. İşdəki sevinç, həyəcan və həvəs gətirir. Həftənin ilk günlərində bir çox mühüm məqsədlərə nail ola bilərsiniz ki, bu da həftənin sonunda fürsətlərdən istifadə etmək üçün müsbət zəmin yaradır. Bu həftə tələbələr davamlı səyləri və çalışqanlıqları sayəsində akademik nəticələrini əhəmiyyətli dərəcədə yaxşılaşdıracaqlar. Müəllimlər də bu müsbət dəyişikliyi yüksək qiymətləndirirlər. Maddi durumunuz bu həftə istədiyiniz qədər müsbət olmaya bilər, ona görə də ehtiyatla xərcləyin, bir çox vacib işlər üçün pula ehtiyacınız ola bilər, yeni işə başlamaq üçün yaxşı gündür. Hər şey dərhal yaxşı nəticə verməsə belə, başladığınız işdən əl çəkməyəcəksiniz, uğura inamınızı itirməyəcəksiniz. Davamlı olun və əvvəllər demək olar ki, qeyri-mümkün görünən nəticələrə çatacaqsınız. Çətinliklərdən tamamilə qaçmaq çətin olacaq, amma ən gərgin anlarda sizə kömək etməyə hazır olan insanlar tapılacaq. Bugün başqaları ilə münasibət qurmaq çətin olmayacaq. Daha əvvəl ortaq dil tapmadığınız insanlar tərəfindən də mükəmməl başa düşüləcəksiniz. Yaxınlarınızla münasibətlərdə yaxşılığa doğru dəyişikliklər ehtimalı var, bütün fikir ayrılıqları keçmişdə qalacaq. Cümə axşamı kariyera məsələlərində irəliləyiş gözlənilir, əziyyətinizin bəhrəsini görəcəksiniz. Cümə günü işgüzar sənədlər, müqavilələr və əməliyyatlar tərtib edərkən diqqətli olun, kiçik bir səhv sizə baha başa gələr. Həftənin əvvəlində gözlənilməz hadisələrlə qarşılaşa bilərsiniz. Zərər görməmək üçün yanınızda güvəndiyiniz insanlar olmalıdır. Sağlamlıq problemlərinə lazımi diqqət yetirməyi unutmayın. Köklükdən, allergiyadan və dəri xəstəliklərindən əziyyət çəkənlər mütləq müayinədən keçməlidirlər. Maddi durumunuzu yaxşılaşdırmaq üçün şansınız olacaq. Həmin şansdan yararlana bilsəniz, kariyera yüksəlişi və ya maaş artımı gözləyə bilərsiniz. Uğurlu günləriniz 23-25 dekabr, uğursuz gününüz isə 24 dekabrdır. Xərçəng. Bu yaxınlarda vacib qərar vermişsiniz və bu artıq həyatınıza müsbət təsir göstərir. Bazar ertəsi sizi işgüzar görüş və ya uğurlu müsahibə ilə sevindirəcək. İşdə nə qədər səy göstərməyinizdən asılı olmayaraq, hələ də ciddi dəyişikliklər gözlənilmir. Ancaq buna baxmayaraq, kariyera nərdivanına qalxmaq üçün real şansınız ola bilər. Xərçəng ətrafdakılara qarşı liberal və tolerant ola bilər. Şəfqətli və sevən bir ürəyiniz olduğundan, ətrafınızdan da oxşar müsbət şeylər alırsınız. Bu həftə subay xərçənglərin yeni əlaqələrə girməsinə kömək etmək üçün çoxlu imkanlar var, bu, hər dəfə başqa cütlükləri görəndə tənha hiss etməməyə kömək edir. Əgər artıq bir əlaqəniz varsa, bir-birinizi gördüyünüz vaxtlar çox az olduğundan və xarici faktorlar çox dalğalanmanıza səbəb olduğundan aranızdakı məsafə artır. Bəzən tərəfdaşınıza olan hisslərinizdən əmin deyilsiniz. Bu həftə planlarınız dostlarınız və ya həmkarlarınızdan bir qədər mücərrəd ola bilər.
Amma əgər onlar həqiqətən vacibdirsə, onlara deməyin bir yolunu tapmalısan. Tələbələr bəzi sadə iş planları qura və kursun məzmununa sadiq qala bilərlər. Plana əməl etmək işinizi daha səmərəli edəcək. Xərclərinizi ağılla bölüşdürməlisiniz, əks halda həqiqətən də qeyri-mümkün olan xərclərə görə cibinizdə yanğın ola bilər. Yaxşı olar ki, israfçılığın qarşısını almaq üçün ilin sonuna qədər gəlirinizi artırın və xərcləri azaldın. Bu həftə mənzil problemlərinizi uğurla həll edə bilərsiniz. Bu həftə köhnə sevgiliniz həyatınıza daxil olacaq və sizinlə yenidən münasibət qurmaq istəyəcək. Lakin unutmayın ki, sınmış badəni yapışdırsanız da, o əvvəlki kimi olmayacaq. Həftənin ortasında sizi şoka salacaq xəbərlə üzləşəcəksiniz. Bu xəbəri bəlkə də çoxdan gözləyirdiniz. Həftə sonu səyahətə çıxmaq təklifi ala bilərsiniz. Uğurlu günləriniz 19 dekabr, uğursuz gününüz isə 24 dekabrdır. Cümə günü şəxsi həyatınızla bağlı tələsik qərarlar verməmək daha yaxşıdır. O insanla ömrünüzün sonuna qədər yaşamaq istəyinizdən əminsiniz. Şir. Bu həftə istənilən şəraiti öz xeyrinizə çevirmək imkanınız olacaq. Uğur və qazanc sizi gözləyir. Başınıza gözəl bəla gələcək. Həyatınıza dəlisov, çılğın bir insan daxil olacaq. Yeni vəzifələr meydana çıxacaq. Siz onların həllini böyük həvəslə götürəcəksiniz. Sübut edilmiş üsullarla hərəkət etmək istəməyəcəksiniz, bunu öz yolunuzla etməyə üstünlük verəcəksiniz və bu, uğur qazanmağınıza kömək edəcək. Qeyri-adi, lakin çox perspektivli biznes ideyaları ola bilər. Şir özünə uyğun standartlar qoysa, həyatdan daha çox razı qalacaq. Əgər özünüzü hələ də bir çox insanlardan aşağı hiss edirsinizsə, çox narahat olmayın, bu sizin daim təkmilləşməyiniz üçün motivasiya mənbəyidir. Subay olanlar, ictimai tədbirlərə qatılmaqda çətinlik çəkməsələr, digər yarılarını tapmaq üçün çoxlu imkanlara sahib olacaqlar. Sadəcə münasibətlərinizi genişləndirmək, insanlara gözlənilməz münasibətlər gətirməklə yanaşı, onların həyatını daha rəngarəng edir. Artıq münasibətdə olanlar romantik anlardan həzz alır və bir çox sürprizlərlə təravət gətirir. İkiniz arasında kiçik mübahisələr qaçılmaz ola bilər, lakin tez keçəcək. Şir bürcünün səyləri hər zaman özünüzlə qürur hissi yaradır, lakin hamı bundan xəbərdar deyil. Şübhələriniz varsa, onları görməməzlikdən gəlmək və müqayisə etməmək və hesablamamaq üçün zihninizi daha rahat etmək yaxşıdır. Tələbələr təhsil alarkən bəzi stresli problemlərlə qarşılaşa bilər və onların konsentrə olmaq qabiliyyəti də azalma əlamətləri göstərə bilər. Bu həftə maliyyə vəziyyəti bir çox dalğalanmaları göstərir, ailəli insanlar gələcək həyatlarını təmin etmək üçün xərclərini sərtləşdirməyə diqqətli olmalıdırlar, bəzi şirlər yeni gəlir mənbəyi tapacaqlar. Əvvəllər çoxlu mübahisələrə səbəb olan məsələlər barədə sakitcə danışmaq mümkün olacaq. Siz düzgün tonu tapacaqsınız və hətta adətən başqalarının sözlərinə məhəl qoymayanlar da sizi dinləyəcəklər, sakit həyata son deyin və maceralara hazır olun. İş həyatınız sizi hər tərəfdən küncə sıxışdırsa da, bu həftə qəfəsdən çıxa biləcəksiniz. Subaysınız, evlənmək barədə fikriniz yoxdur, lakin bu həftə fikrinizi dəyişməli olacaqsınız. Qarşınıza sizin gələcək həyat yoldaşınız çıxacaq, təsadüfi tanışlıqla başlayacaq münasibət toyla bitəcək. Özünüzə vaxt ayırmağa, dincəlməyə çalışın, şoping ya da dostlarla görüş sizin üçün çox faydalı olacaq. Uğurlu günləriniz 20-21 dekabr, uğursuz gününüz isə 19 dekabrdır. Çöldə gəzəndə başınıza pulla dolu zəmbil düşsə, təəccüblənməyin, varlı olacağınız tarix yaxınlaşır. Həftə sonuna yaxın maraqlı və perspektivli dövr başlayacaq ki, bu da sizin yeni dostlar qazanmağınızla sonlanacaq. Qız, bu həftə taleyin sizə göndərdiyi əlamətlərə diqqət etməlisiniz. Əlinizə gözəl şanslar düşə bilər, onları qaçırmayın. Heç yerə tələsməyin, bugün buna ehtiyac yoxdur. Ardıcıl hərəkət etsəniz, lazımsız təlaşdan qaçsanız, planlaşdırdığınız hər işdə uğur qazanacaqsınız və daha çoxunu əldə edəcəksiniz. Ünsiyyətdə aydınlıq vacibdir. Bu, ilk növbədə işgüzar və peşəkar münasibətlərə aiddir. Qız bürcü müsbət dəyişikliklərlə və daha çox boş vaxtla dolu bir həftə keçirəcək. Bu müddət ərzində cəsarətlə hədəflərinizə çatmalısınız, uğursuzluq yalnız daha çox böyüməyə kömək edəcəkdir. Subaylar indicə tanış olduğunuz biri ilə tanışlıqda iştirak edib getməmək barədə hələ də çəpərdədirlər.
Aileniz ve dostlarınız size farklı fikirler söyleyebilir, ama önemli olan özünüzden soruşmaktır. Partnerinize münasibetinizi müşahide edin. Cütlüklər üçün ciddiliyiniz ve mühafizekarlığınız lazımsız fikir ayrılıklarına sebep olabilir ve her ikinizin emosiyalarına təsir edə bilər. Siz o insanı daha çok dinlemeyi öğrenmelisiniz. Hafta ərzində işler gözlənildiyi kimi olmayabilir. Qız bürcü mürəkkəb vəziyyətlərə düşə bilər. Buna görə də ən təsirli həlli tapmaq üçün hər şeyi sakitcə düşünməlisiniz. Tələbələr öz təhsil məqsədlərini aydınlaşdıra və effektiv öyrənmə üsulları ilə bağlı digər tələbələrdən kömək ala bilərlər. Bu həftə xərclərinizi daha ağılla idarə etməlisiniz. Deyəsən, keçmişdə çox israf etmisən, bütün daxil olan təkliflərlə razılaşmağa tələsməyin, birgə işləyəcəyiniz insanlara daha yaxından baxın. Həftə içi təsadüfi bir tanışlıq həyatınızı dəyişəcək, sevgi, pul, səyahət, restoranları ziyarət həyatınızı rəngarəng edəcək. Həftə sonu diqqətli olun, sizi tələyə salmaq istəyəcəklər. Bu həftə maddi durumunuza fikir verin, bədxərc olmayın, lazımsız yerə pul xərcləməyin. Həftə içi planlarınızda olmayan bir təklif alacaqsınız, bu ya işlə, ya da şəxsi həyatınızla əlaqədar olacaq. Həftə sonu qəfil bir hadisə sizin üçün yeni həyatın qapısını açacaq. Subay qızların bəxti açılacaq, qarşınıza romantik, əxlaqlı, ağıllı iş adamı çıxacaq. Əgər şir, oğlaq ya da balıqlar bürcü sizin tərəf müqabilinizdirsə, o zaman onlardan dəyərəli hədiyə gözləyin. Uğurlu günləriniz 22-24 dekabr, uğursuz gününüz isə 21 dekabrdır. Yaxın insanın əli ilə sizə cəlb edici təkliflər gələ bilər, yüz ölçüb bir biçin. Bazar günü xaricdən xoş xəbər gözləyin. Tərəzi. Evdə qalan qızlar, vaxtınız gəldi, qapınızı açıq saxlayın, çünki elçilər əli dolu gələcəklər. Talib xarici görünüşcə yaraşıqlı olmaya bilər, lakin ürəyi çox gözəldir və sizi sevəcək. Çoxdan başladığınız, lakin nədənsə bitirmədiyiniz işlərə qayıtmaq fürsəti yaranacaq. Bu dəfə hər şey düzələcək, gözlənilənden də yaxşı nəticələr əldə edəcəksiniz. Uğurlu təsadüflər və gözlənilməz görüşlər sizə maraqlı ideyalar verəcək, bundan sonra nə edəcəyinizi söyləyəcək. Əlaqələrdə aydınlıq vacib şərtdir. Səbrinizi, təmkininizi sınayanlardan uzaq durmağa çalışın. Tərəzilər bu həftə qərarlar verməzdən əvvəl diqqətlə düşünüb dəyərləndirməlidirlər. Əks halda yanlış istiqamətə gedə və real fayda gətirə bilməzsiniz. Əgər subaysınızsa, özünüzü mürəkkəb bir münasibətdə tapa bilərsiniz və kimsə tanımaqda çətinlik çəkə bilərsiniz. Bu proses çox çətin olacaq, çünki heç biriniz bir-birinizə ürəklərinizi açmamısınız. Əgər artıq əhəmiyyətli bir başqanız varsa, flörtləriniz sizi etibarsız hiss edə bilər və aranızda məsafə yarada bilər. Narahat və qısqanclıq hiss etməmək üçün bu insana güvən hissi yaratsanız yaxşı olar. Həyata keçirdiyiniz layihə və planlarda böyük diqqət və həvəs var, özünə inamlı olmaq və özünü obyektiv şəkildə müşahidə etmək vacibdir. Tələbələr bu həftə akademik cəhətdən yaxşı çıxış edirlər. Müəllimin göstərişlərini dərk edə və mənimsəyə bilərsiniz. Xərclərinizə bu həftə daha diqqətli və məntiqli nəzarət etməlisiniz. Deyəsən, keçmişdə çox şey itirmisən, bundan əlavə, o imkanlı ailədən olacaq. Subay bəylərin qarşısına isə özünü sırmağa oğlan axtaran qızlar çıxacaqlar, bu həftə tanışlıq məsələrində diqqətli olun. Həftənin ortasında gizlənən ilanlar üzə çıxacaq, sizi sancmağa, həyatınıza müdaxilə etməyə çalışacaqlar. Bitirməyini düşündüyünüz işləri, indiyə qədər sizi çətinə salan məsələləri başa vurmaq və onları zibil qutusuna atmaq üçün əsl vaxtdır. Yeni həyata başlayın, özünüzdə dəyişikliklər edin, həyatınızdan lazımsız insanları silin, ürəyinizcə olmayan işdən çıxın və arzu etdiyiniz işlə məşğul olun. Həftə sonu çətin bir məsələ ilə üzləşəcəksiniz, lakin sizin dostlarınız sizi dar gündə qoymayacaqlar. Sevgi cəbhəsində uğursuzluqla qarşılaşırsınız, lakin narahat olmayın, xoşbəxt günlər qabaqdadır. Uğurlu günləriniz 23-25 dekabr, uğursuz gününüz isə 24 dekabrdır. Bitirməyini düşündüyünüz işləri, indiyə qədər sizi çətinə salan məsələləri başa vurmaq və onları zibil qutusuna atmaq üçün əsl vaxtdır. Yeni həyata başlayın, özünüzdə dəyişikliklər edin, həyatınızdan lazımsız insanları silin, ürəyinizcə olmayan işdən çıxın və arzu etdiyiniz işlə məşğul olun.
Həftə sonu çətin bir məsələ ilə üzləşəcəksiniz, lakin sizin dostlarınız sizi dar gündə qoymayacaqlar. Sevgi cəbhəsində uğursuzluqla qarşılaşırsınız, lakin narahat olmayın, xoşbəxt günlər qabaqdadır. Uğurlu günləriniz 22-23 dekabr, uğursuz gününüz isə 24 dekabrdır. Cümə günü gərgin zəhmətiniz yaxşı nəticələr əldə etməyə imkan verəcək. Əqrəb. Bu həftə özünüzü hadisələrin mərkəzində hiss edəcəksiniz, başınıza maraqlı işlər gələcək. Həftənin əvvəlində yaradıcı və peşəkar fəaliyyətinizi inkişaf etdirmək cəhdlərini hələ ki arxa planda saxlayın, nəticələr uğursuz ola bilər. Həll edilməli olan yeni vəzifələr, eləcə də dərhal həyata keçirmək istədiyiniz ideyalar gətirəcək. Yaxınlıqda güvənə biləcəyiniz insanlar olacaq, amma yenə də ən çətin işlərin öhdəsindən tək başına gəlməli olacaqsınız. Bu həftə əqrəb kompressiyaya və rahatlamağa diqqət etməlidir. Bir şey haqqında çox gözləmək asanlıqla xəyal qırıqlığına səbəb ola bilər. Subaylar, çevrənizdə yaxın olduğunuz biri ilə gizli maraqlanırsınızsa, fikirlərinizi cəsarətlə ifadə edin. Kim bilir, bəlkə də o adamın sizə qarşı oxşar hissləri var cütlüyün sevgi hekayəsində yavaşlama əlamətləri görünür. Onların sözləri və hərəkətləri sizi şübhəli və etibarsız hiss edir. Bu da əsəbi mübahisələrə səbəb olur. Bu dövrdə əqrəb üçün çoxlu imkanlar var, lakin siz qətiyyətsiz münasibət sərgiləyirsiniz. Təəssüf ki, bu vəziyyət sizi fürsəti əldən vermək riski ilə üz-üzə qoyur, ətrafınızdakı insanlardan fikir almağa çalışın. Şagirdlər öyrənmə templərini aydın şəkildə müəyyənləşdirəcək və digər tələbələrdən effektiv öyrənmə üsulları ilə bağlı kömək ala biləcəklər. Bu həftə maliyyə vəziyyətiniz çox dəyişməyəcək. Bununla belə, xərclərinizi rahat şəkildə ödəmək üçün daha çox gəlirə ehtiyacınız olduğunu hiss edirsiniz. Bəzi əqrəblər də başqalarının səhvlərini düzəltməli olacaqlar. Bu asan olmayacaq, amma bacaracaqsınız. İş və bizneslə bağlı məsələləri müzakirə etmək faydalı olacaq. Fikirləriniz nüfuzlu insanlar üçün maraqlı ola bilər. Öz ideyalarınızı ətrafdakılarınızla bölüşün. Üzr istəməyi hər kəs bacarmır, amma heç olmasa səhvini düzəltmək istəyir. Bu həftə küsülü olduğunuz bir insanla barışacaqsınız. Həftə sonu ağılsız qərarlar verə bilərsiniz. Mütləq mütəxəssislərlə məsləhətləşin, yoxsa bir səhv həyatınızı paramparça edər. Maddi durumunuz xeyli yaxşılaşacaq, üzərinizə götürdüyünüz işi təhvil verəcəksiniz və müdiriyyət tərəfindən mükafatlandırılacaqsınız. Uğurlu günləriniz 19-24 dekabr, uğursuz gününüz isə 23 dekabrdır. Bu, sizə şöhrət, pul və məşhurluq gətirəcək. Həftənin sonunda sizi emosiyalar qasırğası gözləyir. Narahat olmayın, emosiyalar xoş və həyəcanlı olacaq. Oxatan. Bu həftə bütün iş və biznes məsələlərini uğurla həll edəcəksiniz. Bununla belə, ulduzlar qeyri-qanuni və ya sərfəli olmayan maliyyə sərmayələri ilə bağlı şirnikləndirici təklifləri qəbul etməməyi məsləhət görür. Onların planlarınıza ciddi təsir göstərməsi ehtimalı azdır, lakin əhvalınız nəzərə çarpacaq dərəcədə yaxşılaşacaq. Bu zaman iş, həmkarlarla ünsiyyət və rəhbərliklə danışıqlar üçün əlverişli olacaq. Siz ixtiraçılıq və yaradıcılığın tələb olunduğu yerlərdə nəzərə çarpacaq uğurlara nail olacaqsınız. Sağlamlığınıza xüsusi diqqət yetirin, havaya uyğun geyinin, vitaminlər qəbul edin və kifayət qədər yatın. Bu həftə oxatan daha çox səy göstərməyə həvəsləndiriləcək. Rahatlıq zonanızdan çıxmağı və fərqli təcrübələr keçirməyi seçə bilərsiniz. Subaylar hər kəsin təkidi və ziyarətləri qarşısında son dərəcə təzyiq hiss edirlər. Onların sizinlə maraqlandıqlarını bilirsiniz, amma bu vəziyyəti bəyənmirsiniz və lazım olduğundan daha çox etiraz edə bilərsiniz. Cütlüyün sevgi həyatı son dərəcə müsbətdir. Əvvəllər işinizlə məşğul olduğunuz üçün partnyorunuza biraz laqeyd yanaşmış ola bilərsiniz, amma xoşbəxtlikdən partnyorunuz həmişə sizə rəğbət bəsləyir və sizi başa düşür. Bu həftə oxatanların işləri ilə bağlı çoxlu planları var, ona görə də siz həmişə tapşırıqları yerinə yetirmək və hədəflərə çatmaq üçün əlinizdən gələni edirsiniz. Ancaq sağlamlığınıza daha çox diqqət yetirməli, çox işgüzar olmamalısınız. Şagirdlər öyrənmə sürətində müəyyən tərəddüdlər yaşaya və tənbəllik nümayiş etdirə bilər ki, bu da öyrənmə prosesini səmərəsiz edir. Bu vəziyyəti mümkün qədər tez düzəltməlisiniz. Maddi durumunuz kifayət qədər sabitdir.
Çoxlu lazımsız əşyalar almaq əvəzinə, siz gələcəyiniz üçün necə qənaət etməyi və ağıllı xərcləməyi bilirsiniz? Sevdiyiniz insanla münasibətlərinizdə üçüncü şəxslərin təxribatlarına və tənqidlərinə fikir verməməyə çalışın, yalnız ürəyinizə güvənin. Oğlaq. Həftə sizin üçün ziddiyyətli və rəngarəng olacaq, uğurlar uğursuzluqlarla, yüksək əhval ruh düşkünlüyü ilə əvəzlənəcək. Yeni sosial mühitdə diqqət mərkəzində olmaq üçün gözəl imkanınız olacaq. Boş oturmaq istəməyəcəksiniz, mürəkkəb problemlərin həllini həvəslə öz üzərinə götürəcəksiniz. Xırda şeylərdən narahat olmayacaqsınız, həqiqətən vacib olan işə diqqət yetirəcəksiniz. Ətrafınızdakı insanlarda yaxşı təəssürat yaradacaqsınız. Çoxları sizinlə əməkdaşlıq etmək, ideyalarınızın həyata keçirilməsində yardım təklif etmək istəyəcək. Oğlaq özünü daha çox ifadə etməyi öyrənməlidir. İşdə və ya həyatda siz öz istedadlarınızı və güclü tərəflərinizi nümayiş etdirməlisiniz ki, daha çox tanınıb diqqət alasınız. Subay insanlar hədiyələrlə ərköyün olsalar da, doğru insanla tanış olmaq fürsəti həmişə yaranmaya bilər və siz onu aktiv şəkildə axtarmalısınız. Cütlüklər bir çox lazımsız münaqişələri həll edə bilər və münasibətləri əvvəlki kimi şirin olacaq. Aranızda zaman-zaman səs-küy yaranacaq, lakin bu münasibətlərinizə təsir etməyəcək. Yeni həftədə işlər ümumiyyətlə kifayət qədər rəvan gedə bilər. Çətinliklərlə qarşılaşdığınız zaman nəcib insanlardan kömək alırsınız, beləliklə məqsədinizə asanlıqla nail ola bilərsiniz, həmkarlarınız tərəfindən hörmət olunar. Rəhbərləriniz tərəfindən tərifləniləcək və bacarıqlarınıza görə yüksək qiymətləndiriləcəksiniz. Tələbələr çətin tapşırıqların həlli yollarını tapmaq üçün qrup fəaliyyətlərində fəal iştirak edə bilərlər. Maddi durumunuz kifayət qədər yaxşıdır, kiçik gəlir mənbələri hələ də gəlirinizi əvəz etmək üçün kifayətdir. Maliyyə ilə bağlı etməli olduğunuz ilk şey aydın və ağlabatan bir xərc planına sahib olmaqdır. Maliyyə məsələləri uğurla həll olunacaq. İşi maliyyə, hesablamalar, büdcə planlaması ilə bağlı olan oğlaqlar üçün gün xüsusilə yaxşı keçəcək. Bu dövrdə bütün istedadlarınızı, güclü tərəflərinizi nümayiş etdirməyə və yaxşı nüfuz qazanmağa çalışın. Bürcün bəzi nümayəndələri yeni yaradıcılıq nailiyyətləri üçün ilham ala və ictimaiyyətin diqqətini cəlb edəcək şah əsər yarada biləcəklər. Maliyyə sahəsində işləyirsinizsə, həftənin ilk yarısında uğurlu əməliyyatlar edə biləcəksiniz. Xoşbəxt olmağa çox yaxınsınız, etməli olduğunuz tək şey bir addım atmaqdır. Bu addım üçün şansınız olacaq. Kariyeranızda dəyişikliklər olacaq, yaxşı işçi olduğunuz üçün sizə yeni vəzifə verilə bilər. Sevgilinizlə romantik anlar yaşayacaqsınız. Səyahətə çıxa bilərsiniz ya da şəhərdən kənarda gözəl vaxt keçirmək şansınız olacaq. Həftə sonu sizdən borc istəyəcəklər, versəniz, o pulu sürünə-sürünə geri alacaqsınız. Uğurlu günləriniz 20-23 dekabr, uğursuz gününüz isə 21 dekabrdır. Romantik həyat ruh yoldaşını axtaran bürcün nümayəndələri üçün parlaq və zəngin olacaq. Dolça. Bu həftə başınız peşəkar problemlərin həllinə qarışacaq, siz təkcə işlərinizin öhdəsindən gəlmək deyil, həm də həmkarlarınıza və tərəfdaşlarınıza köməklik göstərməli olacaqsınız. İş haqqında danışmaq, peşəkar planları müzakirə etmək üçün yaxşı gündür. Dolçalar düşünməli və keçmiş hadisələrdən dərs almalıdırlar. Bu, gələcəkdə bir çox problemlərdən qaçmağa kömək edəcəkdir. Subaylar ətrafınızdakı bir çox insanın köməyi ilə daha çox seçim tapa bilər, lakin çox vaxtınız olmadığı üçün bu sizi olduqca əsəbi görür. Bu səbəbdən ətrafınızdakı insanlara, xüsusən də sizinlə uyğunlaşmağı planlaşdıranlara həddindən artıq qəzəbli ola bilərsiniz. Əgər artıq bir əlaqəniz varsa, sevgi həyatınız geriyə doğru gedir, sizə bir həftə məyusluq və kədər verir. Artıq aranızda çoxlu problemlər olduğu vaxtlarda əvvəlki kimi təbii və xoşbəxt deyilsiniz. İş yükü böyükdür və rəhbərlərinizin təzyiqi ilə birləşdikdə özünüzü hədsiz hiss edə bilərsiniz. O qədər çox şey baş verir ki, bu zehni olaraq yorucudur, amma mübarizə aparmaq və hüquqlarınızı qorumaq üçün özünüzü bir yerə çəkməlisiniz. Tələbələr ilkin gözləntilərini qarşılamamaq üçün indi diqqət etməli olduqları işlərə daha çox diqqət yetirməlidirlər. Maddi durumunuz xeyli yaxşılaşmağa başlayıb. Gəlir mənbəyiniz yavaş-yavaş artır, məbləğ böyük olmasa da sizi qani etməyə kifayət edir. Faydalı tanışlıqlar, sizin üçün yeni iş perspektivlər açacaq təkliflər mümkündür.
Yaxşı təəssürat yaratmaq, ən yaxşı tərəfinizi göstərmək sizin üçün asan olacaq. Natiqlik bacarığınız uğurlu olacaq, sözləriniz çoxlarının marağına səbəb olacaq. Maliyyə məsələləri uğurla həll oluna bilər. Bəzi dolçalar köhnə borçlarını və ya keçmişdə görülən işlərə görə haqq alacaqlar. Yaxşı nəticə əldə etmək üçün yeni biliklər əldə edə bilərsiniz. Bu həftə iş yoldaşlarınızla bəzi gərginliklər yarana bilər, ofisdəki söz söhbətlərdən uzaq durun, başınızı əngələ sala bilərlər. Həftənin əvvəlində işlə bağlı anlaşma imzalamaqdan çəkinin. Bu aralar uzaq məsafəli bir səfər üçün təcili çamadanınızı toplamalısınız. Səhhətinizdə bel, böyrək, sümüklərlə bağlı bəzi həssaslıqlar meydana gələ bilər. Uğurlu günləriniz 20-22 dekabr, uğursuz gününüz isə 24 dekabrdır. Həftə sonuna qədər maliyyə sektorunda irəliləyişlər gözlənilir, maddi mükafatlar istisna deyil. Həftə sonu həmkarınızla roman yaşaya bilərsiniz, bəlkə də o sizin gələcək həyat yoldaşınız olacaq. Balıqlar. Bu həftə maraqlı və yadda qalan keçəcək, yeni tanışlıqlar həyatınızı rəngarəng edəcək. Həftənin ortasında yaxşı maliyyə vəziyyəti sizə çoxdan arzuladığınız şeyi əldə etməyə imkan verəcək. Kölgədə qalmaqla çox şeyə nail ola bilərsiniz. Balıqlar bu dövrdə müsbət şeylər yaşaya bilər. Əgər nizam-intizamı yüksək saxlasanız, bəxt sizin tərəfinizdə olacaq. Eyni zamanda qarşınıza qoyduğunuz məqsədlərə nail olacaqsınız. Subay insanlar üçün bu həftə bəzi fürsətlərlə qarşılaşaq, tanış olmaq və kiminləsə tanış olmaq şansı əldə edə bilərsiniz. Ancaq yeni bir əlaqənin uğurlu olub-olmayacağı sizin aranızda olan talidən asılıdır. Cütlüklər üçün hazırki münasibətinizdə xoşbəxt olduğunuzu hiss edirsiniz. Deyəsən, sevgi həyatınızın çox ideal olduğunu düşünürsünüz və hazırda heç bir dəyişiklik istəmirsiniz. Çox xoş bir iş mühitinə sahib olduğunuz üçün şanslısınız. Buna görə də həmkarlarınızla münasibətlərinizi yaxşılaşdırmaq üçün daha çox vaxt sərf etməlisiniz ki, insanlar sizə güvənsin və qiymətləndirsin. Bu həftə balıqların maliyyə vəziyyəti gözlənilənlərdən yaxşı deyil, bu da sizi kədərləndirir. Ancaq biznesdə uğur qazansanız, işiniz çox müsbət olacaq və gəliriniz əhəmiyyətli dərəcədə artacaq, uğurlarınız haqqında hesabat vermək üçün doğru an sonra gələcək. Köhnə dostlarla, digər yaxın insanlarla ünsiyyət sevindirəcək. Şübhəsiz ki, birlikdə məşğul olacağınız maraqlı fəaliyyətlər tapılacaq, həftənin ikinci yarısı sənədləşmə işlərinə həsr olunacaq. Bu həftə romantika ön planlarınızda olacaq, yalnızsa yeni sevgi axtarırsınızsa, bu həftə tam sizin üçündür. İş yoldaşlarınız işdən sonra harasa dəvət etsələr, mütləq qəbul edin, münasibətlərinizi daha da möhkəmləndirəcəksiniz. Maddi vəziyyətiniz düzəlməyə doğru gedəcək, qazancınız təxminən 2 qat artacaq. Karyeranızla bağlı dəyişikliklər etmək istəyirsinizsə, özünüzə əmin olun. Yaxın zamanda sizi uğur və yüksəliş gözləyə bilər. Uğurlu günləriniz 21-22 dekabr, uğursuz gününüz isə 23 dekabrdır. Həftə sonunu ailəniz və ya dostlarınızla keçirin, onlardan cari problemlərin həlli üçün dəyərli məsləhətlər eşidə bilərsiniz. Bazar günü xoş sürprizə hazır olun, şoka düşəcəksiniz.